videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. İrandan şahid kamikadze, pilotsuz uçan aparatlar alan rusların bu yöndə problemlerle özləşəcəkləri gözlənilənidir. Telegraf.com haber verir ki, bunu Ukraynalı hərbi ekspert Aleksandr Kovalenko deyib. Şahid 131'lerle bağlı her şey aydındır. Çinin MDR-208 mühərrikinin İran kopyası, o da öz növbəsində Britaniyanın AR-731'dən kopyalanıb. Bütün bunlar Rusiyanın daha kiçik pualardan istifadə etməyə başladığını göstərir, ekspert bildirib. Kovalenko'nun sözlerine göre bu gözlənilən idi, çünkü şahid 136'lar İranda kütləvi istehsal olunmayıb. Ruslar üsulla hazırlanmış kiçik həcimli pilotsuz təyyarələrdir. Ekspert əlavə edib ki, Ruslar Ukraynada bir neçə növ İran pualarına istifadə edirlər. Şahid 136, Muhacir 6, Yasir və Əbabil 2, indi isə şahid 131. Kovalenko qeyd edib ki, Ukrayna təkcə dünyanın ikinci ordusunu yox, həm də Rusiyanın bütün müttəfiqlərini məhv edir. Məsələn, İranı, məncə buna görə İsrail və Səudi Arabistanı bizə minnətdar olmalıdır. Ukrayna Müdafiə Naziri Aleksey Reznikov bildirib ki, hazırda Rusiyada 300-ə yaxın İran puası xidmətdədir. Ukrayna Prezidenti Vladimir Zelenski isə Rusiyanın İrandan 2400 dron sipariş etdiyini açıqlayıb. Videomuzu beğendinizsə, kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.